Azərbaycan rəsmiləri ölkədə son dövrlər aparan islahat, bir dedim. Azərbaycan rəsmiləri son dövrlər ölkədə aparılan islahatların korrupsiyaya qarşı mübarizəni gücləndirdiyini bildirir. Siz necə hesab edirsiniz? Effektiv nəticə verirmi? Düzü, mən korrupsiyaya qarşı sistemli mübarizənin şahidi deyiləm ölkədə və bu niyyət də görünmür, əməl də görünmür Azərbaycanda. Mən korrupsiya ilə mübarizənin başladığını o zaman görərəm ki, Azərbaycanda məmurlar, başda prezident olmaqla, ümumiyyətlə bütün məmurlar gəlir deklarasiyalarını və əmlak deklarasiyalarını versinlər, mal varlıqlarını bəyan etsinlər və bundan sonra da bilinər ki, deməli, məmurlar həm bizneslə, həm deməli, qeyri-qanuni hansısa gəlir götürürlər, yoxsa yox. Təəssüf ki, 2006-cı ildən bu yana güya prezident sərəncam da verib ki, o gəlir bəyannamələrinin, əmlak bəyannamələrinin forması hazırlansın. Bu hələ də havada qalıb. Qanunun tələbi var, amma yerinə yetirilmir və başda prezident olmaqla bütün məmurlar o qanunu pozurlar. Mən korrupsiya ilə mübarizənin başladığını ondan sezərəm ki, ölkədə ədalətli məhkəmə sisteminin yaradılması üçün hansısa addımlar atılsın. Təəssüf ki, bu baş vermir. Hələ də siyasi sifarişlər verilir məhkəmələrə və hələ də məhkəmələr və hakimlər həm siyasi, həm də maddi maraq üçün qərarlar çıxarmaqda davam edirlər və hakimlərin təyinatı da eləcə yəni parlamentin deməli birbaşa prezidentin nəzarətindədir. Hakimlərin təyinatı da birbaşa prezidentin nəzarətindədir. Müstəqil məhkəmə sistemimiz yoxdur. Mən korrupsiya ilə mübarizənin başladığını ondan bilərəm ki, ölkədə rəqabət məcəlləsi qəbul oluna və o işlək bir qanuna çevrilə. Bu da baş vermir bizim ölkəmizdə. Mən korrupsiya ilə mübarizənin başladığını ondan bilərəm ki, məmurlar gəlir bəyannamələrini versinlər. Mən korrupsiyanın başladığını ondan bilərəm ki, ölkədə kommersiya hüquqi şəxslərin təsisçiləri barədə məlumatlar açıq olsun. Mən korrupsiya ilə mübarizənin başladığını ondan bilərəm ki, ölkədə büdcəyə nəzarət etmək üçün qeyri-hökumət təşkilatlarına şərait yaradılsın. Bunların heç biri baş vermir bizim ölkəmizdə və mən boş bəyanatları və yaxud hansısa kosmetik yer dəyişmələri korrupsiya ilə mübarizə hesab etmirəm. Amma bununla yanaşı son dövrlər Azərbaycanda bir sıra kadrlar dəyişirildi, nazirlər dəyişirildi və bununla da korrupsiya qarşı mübarizəni daha da dərinləşdirdiyini bəyan edirlər. Amma baxın, kimlər və hara təyin olunurlar. Misal üçün, təyin olunan kadrlara baxaq. Əli Nağıyev haqqında araşdırma olmuşdu və Əli Nağıyevin özünün də pul yuyan maşından istifadə etdiyi bildirilmişdi. Onun ailəsinin biznesi olduğu ortaya çıxmışdı. Yəni, bu adam da məmur ola-ola ailəsi hansısa biznes imkanlarından yararlanırdı. Bundan əlavə, təyin olunan başqa kadrlara baxaq. Şahmar Mövsümov, yəni Şahmar Mövsümov haqqında da araşdırmalar olub, onun qardaşı ilə biznes əlaqələri barədə araşdırmalar olub. Təyin olunan bir çox məmurların, yeni məmurların, köhnə məmurlarla qohumluq əlaqələri var. Yəni, prosesin özü, hətta güya islahat adı altında aparılan prosesin özü də başdan ayağa nepotizm və korrupsiya ilə əhatələnib. Burada korrupsiya ilə mübarizə yoxdur, burada sadəcə fiqurların dəyişdirilməsi var, korrupsiya sistemi yerində qalır. Mütəşəkkil cinayətkarlıqla və korrupsiya qarşı jurnalistika layihəsi çərçivəsində Azərbaycanda pul yuyan maşın adlı məqalələr, araşdırmalar dərc edilibdir. Bu araşdırmaların Azərbaycanda korrupsiyanın səviyyəsinin aşağı endirilməsinə hər hansı təsirləri olubmu və hüquq mühafizə orqanları buna qiymət veribmi? Mən həmin araşdırmaların həm müəllifiyəm, yəni mən də o layihədə iştirak etmişəm və oradakı yazıların həm müəlliflərindən biriyəm. Təəssüf ki, orada yazılan heç bir fakta hökumət hüquqi qiymət vermədi. Nə hüquqi, nə siyasi qiymət verilmədi. Orada çox ciddi cinayətlərdən söhbət gedirdi. Orada məmurların və onların övladlarının çox böyük məbləğlərdə pul, ölkədən pul çıxarmasından söhbət gedirdi. Orada, deyək ki, çox Rusiya ilə silah alveri ilə bağlı
danışıqları aparmış bir məmurun oğlunun hesabına Rosoboron Export'dan, Rusiyanın silah satışı ilə məşğul olan şirkətindən pulların köçürüldüyü, belə səbəbi məlum olmayan köçürüm, pul köçürmələri olduğu barədə faktlar açıqlanmışdı. Orada açılan faktların çox ciddi hüquqi qiymətə ehtiyacı var idi. Amma təəssüf ki, hökumət buna qiymət vermədi. Beynəlxalq Şəffaflıq Təşkilatı dünya üzrə çağırışlar elədi ki, buna qiymət verilsin, reaksiya verilsin, bunun hüquqi deyək ki, məsuliyyətə cəlb olunsun insanlar. Amma burada da görürük ki, elə həmin təşkilatın yerli şöbəsinin rəhbəri hörmətli Əli Məmməd bəy onun misal üçün bu mövzuda heç səsini eşitmirik. Yəni elə həmin təşkilatın özü də hansı ki o araşdırmaların təşəbbüskarlarından biri idi. Həmin təşkilatın özünün də yerli şöbəsinin rəhbəri hökumətlə belə xoş münasibətləri qurmaqla məşğuldur. Azərbaycanın dövlət rəsmiləri asan xidmətin ölkədə korrupsiyaya qarşı mübarizənin brendi olduğunu deyir. Sizin fikrinizcə, asan xidmətin yaradılması ölkədə korrupsiyanın azaldılmasına xidmət edibmi? Asan xidmətin yaradılması ölkədə kiçik narazılıqların nisbətən azaldılmasına təsir göstərib. Bunu deməliyik. Amma asan xidmət bir, korrupsiyanın etirafı idi, iki, korrupsiyanın rəsmiləşdirilməsi idi. Korrupsiyanı etiraf edəndə görək hökmən əvvəl mövcud olan korrupsiyoner sistemə də bir siyasi hüquqi qiymət veriləydi, bu baş vermədi. Asan xidmətdə nə baş verir? Əvvəllər rüşvət şəklində verilən pulları indi adamlar rüsum şəklində verirlər. Bunun hamı deyə bilər ki, bu büdcəyə gedirsə, onda niyə problemdir? Biz onun büdcəyə hansı hissəsinin getdiyini bilmirik. Çünki asan xidmətin özünün xərcləmələri şəffaf deyil.